Bismillahirrahmanirrahim. İnnel hamdalillahi nahmeduhu ve nestaînuhu ve nestağfiruhu ve na'ûzu billahi min şurûri enfüsinâ ve min seyyiâti a'mâlinâ. Men yehdihillahu fela mudille lehu ve men yudlil fela hâdiye lehu ve eşhedü en lâ ilâhe illallah vahdehu lâ şerîke lehu ve eşhedü enne Muhammeden abdühü ve resûlüh. Elhamdülillahi'llezî radiyel İslâme lil mü'minîne dînen ve nasabel edillete alâ sıhhatihi ve beyyenâ tebyînen. وغرس التوحيد في قلوبهم فأثمرت بإخلاص فنونا وأعانهم على طاعته هداية منه وكفى بربك هاديا ومعينا أما بعد. Değerli kardeşlerim, Allah subhanahu ve teala bizleri bütün hayırlara müvaffak etsin. Okuduğumuz ayetten ve hadisten fayda çıkartıp hayatımıza onu tetbik etmeye bizi müvaffak etsin. Çünkü Allah subhanahu ve teala onun istediği zaman istediğini vermeye kadir olan kerem ve ihsan sahibidir. Allah subhanahu ve teala'nın işlerimizi asanlaştırmasını, meselelere başa düşmeyi de yardım etmesini isteyek. Demek ki bugünkü dersimiz kufruhum bi ba'di ayatillahi. Peygamber sallallahu aleyhi ve sellem cahili ehli vesf ederekten, Allah subhanahu ve teala'nın ayelerinde onları vesf ederekten der ki, onlar Allah subhanahu ve teala'nın ayelerini bazen inkar ederler. Onlar Allah subhanahu ve teala'nın ayelerinin bazılarını inkar ederler. Bu ne manaya gelir? Yani bu cahil ehli, bu cemaat, bu fırka, bu zalalet ehli öz tekziblerinde, öz küfürlerinde mutefariqun ev mutefavvukundur. Ev mutefavvetuna. Yani birbirinden farklanırlar. Bazıları aile namazını tekzip edir. Bazılarını tekzip edir ve bazıları ise ümumiyyətlə inanmır. Bu bunların küfürlerinin, zelaletlerinin ne kadar geniş ve derin olduğunu bir daha ortaya koyduk. Bugünkü mevzu olaraktan El-Mesled-i Tesev ve Erba'un 49. meseledir ki burada Allah Subhanahu ve Teala'nın onlara göndermiş ayelerden bazılarına inanarlar ve bazılarına inanmazlar diyerekten gelir. Deyir ki burada Şeyh Fawzan rahimehullah ehli cahiliye mutevavvetun fi't tekzibi bi ayatillah minhum men yekzu bi ayatillah kulliha ve la yu'minu bi kitabillah bi kitabi min kutubillah kema alayhi'l müşrikun allazina la yu'minu bil enbiya cümleten ve tafsilen. Allah diyor ki cahiliye ehli öz küfürlerinde, öz tekziblerinde, Allah'ın küfründe, Allah'a tekzibde, Allah'ın ayetlerinin inkarında birbirlerinden farklanırlar. Bazıları, evvel dediğimiz gibi bazıları ayetler, bazıları inkar edirler ve bazıları ise cümleten ve tefsilen inkar edirler. Onlar Allah subhanahu wa ta'ala onlara göndermiş olduğu kitapların bazılarına iman getirirler ve bazılarını tekzip ederler. O da bugünkü bizim günümüzdeki olan müşriklerin veyahut da ki onların misinde olan kimselerin hala benziyor. Ve onlar bazıları kitapların bazılarına iman getirirler ve bazı rusullara, bazı peygamber iman getirirler. Lakin Allah subhanahu wa ta'ala bu kimi egide meselelerine nöqtə qoyaraq ne dedi? Bütün peygamberlere iman getirmek bizim dinimizin vaciblerindendir. Ve bütün kitaplara iman getirmek bizim dinimizin vaciblerindendir. Ama hüküm olaraktan, yani şer'i hüküm olaraktan ta kıyamet gününe kimi yerde kalan üç kitabın hükmü nesh olunaraktan Allah subhanahu wa ta'ala'nın öz iradesi ve hikmetine göre Kur'an'ı kaim etti. Kur'an'ı kaim etti. Daimi kıyamet gününe kimi yani son gününe kimi Allah subhanahu wa ta'ala yani baki kalacak hüküm olaraktan baki kalacak olaraktan peygamberimize göndermiş Kur'an'ı uca etti, kaim etti. Ondan geride kalanlara lakin bize düşen onlara iman getirmemiz vacibdir. Ve min babi evla yu'minu bi kitubil munazzile min indillahi azze ve celle. Ve min ehli cahile men yu'minu bi ba'di ve yekru bi ba'di kel yehudu ve nasara. Ve min amene bi ba'di el kitab ve kufrun bi ba'di fe innehu misle men kezebe bihi kulli. Yani burada fark etmiyor. Fark etmiyor ki sen kitaptan Kur'an kitabından hatta bir tane harekeni veyahut ki hatta yani üzerine ittifak etmiş. Yani kurra 10 kıraatin üzerinde ittifak etmiş. Heflerden, harekelerden birisini inkar etmeyin. Küfrüyle bütün ayeleri
Veya çünkü bir ayəni inkar etmək eyni mənadır. Aydındır. Yəni küfürdə miqdar, ölçü ölçülür. Aydındır. Bir ayəni inkar etməyinlə Qur'anı inkar etməyin eyni mənadır. Kafir, kafir. Vəssalam. Aydındır. Onun için bunlar elə zənn edirlər ki, bəzi kitablar iman getirip bəzi inkar etmələr və ya ki Allah'ın bəzi ayələrinə iman getirip və bəzi inkar etmələr onları İslam'a daxil edir və ya ki onlar olduqları hal üzere saxlayır. Lakin Allah Subhanahu da xəbər verdi ki, onlar yəni bunu qınayaq, bunu məzəmmət edərək Allah Subhanahu va taala bildirdi ki, "Əfətu'minun bi ba'di kitab və təkfurun bi ba'd?" Siz de kitabın bəzilərinə iman getirip və bəzi inkar edirsiniz. Və mə cəzə o men yəfədər ki minkum illə xizun fil həyə. Sizlərdən bunu edənlərin cəzası dünya həyatında rüsvay olmaq deyəkdən Allah Subhanahu ve Teala bildirdi. Yəni burada Allah Subhanahu ve Teala'nın bunu edənlərin dünya həyatının rüsvay olmasını bildirməsi, yəni onların etiqadı nə idi? Kitabdan bəzinə iman gətirir və bəzi inkar edir. Və ayələrdən bəzinə iman gətirər və bəzi inkar edirlər. Bunu məzəmmət etməsi Allah Subhanahu ve Teala bunları pisləməsi onlara yəni bu ümumiyyətlə küfür olmasını bildirdi. Əks halda əgər bəzilərini inkar etməsi, inkar edib bəzilərini iman gətirməsi fayda versəydi bunlara son olarak da, netice olarak da dünya hayatında rüsvay olmaları neticelenmez idi bunların bu emelleri. Bunu da Allah Subhanahu da bildirdi ki iman getirmek bütünlük de olur. Allah Subhanahu ve Teala'nın bütün ayelerine ve hemçinde bütün hükümlerine. İster senin iradene uygun gelsin, ister senin iradene nefsi istene uygun gelmesin. Onlardan birisi inkar etmeyin, seni İslam dairesinden, zulmet dairesinden salabilir. Onun için de ister halal olsun, ister haram olsun, ister mekruh olsun, ister vacibi olsun, ister emri olsun, ister müstahap olsun. Allah Subhanahu ve Teala bir şey emredipse ona sem'an ve ta'aten eşitip iman getirmemiz ve boyun eğmemiz bizden talep olur. Eksi takdirde cahiliye ehlinden olarak. Bunlar ne için bazı kitabdan bazılarını inkar edip ve bazılarını təsdiq edirlər. Nə nəticə uyğun olaraq da, nə istəyirlər bunlar? Çünki Quran və ya da özlərinə nazil olmuş kitablar bəzi əmirlər, bəzi yasaqlar, bəzi qadağalar var da, düz deyil. Əgər bu qadağalar özlərinin nəfsi istəklərinə, özlərinin olduğu hala uyğun gəlməz idisə, onu inkar edərdilər. Və beləliklə bəzilər inkar etmiş olardılar. Və bəzilər özlərinə xoş gələrsə, özlərini rahat hiss edərdilərsə o ayələri tətbiqində, bunu qəbul edir. Beləliklə ayələrin bəzilərini inkar etdi və bəziləri təsdiq etdilər. Bunun üçün də insanın Allah Subhanahu ve Taala'nın ayələrinə qarşı nəfsi istəyini, öz iradəsini, öz rahatlığını, öz dərin düşüncələrini və öz təfəkkürünü irəli sürməsi xoşa gələndir, yoxsa xoşa gəlməyəndir? Əlbəttə ki, xoşa gəlməyəndir. Çünki hökm Allahdan istəsə sənin iradənə, sənin nəfsi istəyinə, sənin havana Allah Subhanahu ve Taala'nın kitabı hakimdir. Çünki Allah Subhanahu wa Taala Muhammed sallallahu aleyhi ve sellem iman getirmək barəsində və ümmət iman getirmək barəsində nədir Allah Subhanahu wa Taala? Ki kim peyğəmbər sallallahu der ki ayədə kime doğru yol hak, yəni peyğəmbərin yolu bildikdən sonra peyğəmbərdən sallallahu aleyhi ve sellemə üz döndərsə biz onun getdiyi yerə yönəldər. Və ya da ki aranızda baş verən ixtilaflarda peyğəmbər sallallahu aleyhi ve sellemi hakim təyin etmədən və onun verdiyi hökmlərə tam təslim olmadıqca iman gətirmiş olmasınız deyərəkdən Allah Subhanahu taala bildirdi. Yəni biz ümumiyyətlə hökmünə öz nəfs istəklərimizlə, öz irademizlə, öz götür qoyumuzla peyğəmbərimizin sallallahu alayhi və sallamın dinini və ya peyğəmbərimizin gətirdiyi İslamı, dini hökmləri, vacibləri öndər bilməliyik. Başqa hədisdə peyğəmbərimiz ki, sizdən birisi məni öz övladlarından, öz zövcəsindən və ya ki, özünə xoş gələn hər bir şeyini çox sevmədiyi üçün iman gətirmiş olmaz. Bunların da ailədən bəzilərini inkar etmələri və bəzilərini təsdiq etmələri onların imanlarına heç bir fayda vermədi. Onların heç bir imanlarına fayda vermədi. Beləliklə biz müəyyən haramlarda müəyyən haramların, deyək ki, müəyyən haramların, müəyyən qadağaların icazəli formasına salınması üçün özümüzə rahatlıq yaratmaq üçün müəyyən vasitələrdən istifadə etməməliyik. Ki, o hətta o şey haram hökmünün çıxsın, müstəhəb hökmünə gəlsin deyə. Aydındır.
Haram haramdır. Sen ne ad verirsen ver. Müstehab müstehab. Veyahut da ki vacib vacib. Sen ne ad verirsen ver ona. Ve bu küfürler cahili ehlin küfürlerdir. Ayetten bazı inkar ederler ve bazılarını təsdiq ederler. Bu onları İslam'a daxil etmelerini, iman getirmelerine mani olur. Ve bazı küfür ehli var ki, onlar da Kur'an barasında ne deyirlər? Dediler ki, Kur'an Allah subhanahu wa ta'ala'nın Kur'an'ı ne deyir? Məxluqdur. Lafzuhu ve ma'nahu ev innel alfazuna məxluq. Dedik ki, yani, lafz olaraqdan, mani olaraqdan veya ki bizim tələffüz etdiyimiz səs, bizim tələffüz etdiyimizdeki eşidilən Kur'an özü nedir? Məxluqdur. Dünel ma'nahu el-eşa'ire. Ne bunu eşarilerin dedikleri sözlerdendir. Ve hâde tekzibun bil-Kur'an. Femen qâle el-Kur'an mehlûl lafzuhu ve ma'nahu kema tegûlu cehmiyye. Ev qâle inne lafzuhu mehlûl ev ve ma'nahu minallah. Ve hâde adın küfür. Yani burada Kur'an mehlûl olması barasında. İster onun sözü olsun, ister onun lafzı olsun, manası olsun. Bu barı değildir. Değil evvel dedi ki lafz olaraktan. Yani Kur'an özü de mehlûktur. Veyahut ki onun lafz olaraktan. Bizim okuduğumuz o məxluqdur və ya ki, mənası məxluq deyil. Bunlar da cəhmiyyə deyilir ki, yəni məna olaraqdan, yəni məna olaraqdan məxluq deyil. Belə iddialar ilə sürülə və hədə təqdim edən qolar və mən qala əqura məxluq fəlafzu və mənahu kəmə qavulur cəhmiyyə inə lafzu və məxluq. Yəni bu cəhmiyyələdir ki, yəni deyil ki, söz olaraqdan, ləfz olaraqdan və məna olaraqdan qura nədir? Qura məxluqdur. Və yaxud ki, desə ki, Qur'an Kur'an'ın lafzı bizim okuduğumuz məxluqdur. Lakin məna etibarıyla, məna olaraqdan Allah subhanahu wa ta'ala'dandır. Bu da eyni adıyla küfür sayılır. Bu da eyni ilə küfür sayılır. İlla en yekuna sahibu muqallan ev mutavaddan fe yekunu dalalan li enne kulan kelamullah celle ve ala. O zaman istisna olur ki bunu diyen bir kimse muqallad olmasın, təqlidçi olmasın. Burada ya da ki, burada müteavvül, yani təfsir veren, ya da ki bunu səhv başa düşen, kimi bu kimi hallar istisi olmaqla, onlar hamısı küfür əhlidir. Lafzuhu, lafzul Qur'an, və ma'nahu, və hurufu, və ma'anihi, kulluhu kelamullah subhanahu wa ta'ala, leysi kelamullahul hurufu dunal ma'ani, vəlal ma'ani dunal huruf. Deyir ki, Allah subhanahu wa ta'ala'nın Qur'an, lafz olaraqdan, məni olaraqdan, Hərflər olaraqdan hamısı Allah subhanahu wa ta'ala'nın kelamıdır. Çünki məna hərfsiz, hərflər də mənasız ola bilməz. Aydındır. Bu da son qoyulaqdan bu məsələ son qoyulaqdan. Yəni, insanın ayələri ümumiyyətlə, bütünlüklə iman gətirməlidir. Onlardan bəziləri iman gətirir, bəzilərini inkar etmələri. Onu İslam'a daxil etmələrdir ki, bu Yahudilərin və Nasrallinin əməlləridir. Və həmçinin Quran barəsində müasir məsələlərdəndir ki, dəxil müasir Yəni, bu var inkar etməli o Peyğəmbərimizin zamanında və ondan sonra da ayələri bəzi iman gətirib və bəzi inkar etmək onlardan qalmış. Lakin bizim İslam dairəsində olan Əl-Əşairalar var, cəhmiyyələr isə onlar Qur'anın Allahın kəlamı olub, olmaması barəsində ixtilafdadırlar. Lakin əhl-i sünnə onları açıq aydın və yaxud ki, Allah subhanahu ta'ala ayələ onları açıq aydın rədd olaraqdan bildirilir ki, Qur'an Allah subhanahu ta'alanın kəlamıdır. Ləfz olaraqdan və məna olaraqdan. Kim bunu əksini iddia edərsə, artıq Quranı inkar etmiş olar. Quranı inkar edən kimsə də İslam dairəsindən, küfür dairəsindən keçmiş olar. 50-ci məsələ isə cuhuduhum inzalul kutubu alar-rusul. İnzalul kutubu alar-rusul. Onlar peyğəmbər Allah subhanahu taala göndərdiyi peyğəmbəri inkar edirlər. Nə deyirlər? Mə ənzələllâh alə bəşəri min şey. Allah subhanahu ta'ala bəşəriyyət evladını, bəşərə heç bir kitab, heç bir şey göndərməmişdir. Bunu kimlər dedilər? Bunu Yahudilər dedilər. Allah subhanahu ta'ala bəşəriyyətə heç bir kitab, heç bir ilim göndərməmişdir. Bununla bütün risaləti inkar etmiş olurlar. Və həmçində bütün vəhiyi, indiyə kimi göndərən bütün vəhiyi, və hətta öz zamanlarının dedikləri, Vaxta qədər deyilən göndərim bütün vəhiyləri inkar etmiş olarlar. Bunların da buna itmələrinə səbəb Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə olduqları həsəddən dolayıdır. Və Allah subhanahu wa ta'ala onlara dolayıdan deyir ki, Qul mən ənzələl kitəbəlləzi cəə bihi Musa nurən və hudən dinləs. De, Musanın insanlar üçün
nur və doğru yol göstərən rəhbər olaraq gətirdiyi kitabı kim nazil etmişdir? Deyərəkdən Allah subhanahu teala onlara cavab. Musanın insanlar üçün nur və doğru yol göstərən və rəhbər olaraq gətirdiyi kitabı kim nazil etmişdir? Deyərəkdən Allah subhanahu teala onlara sual. Hələ bir buradakı sual yəni bilinməyən bir şey bilmək üçün deyil. Yəni deməkdir ki, Allah subhanahu teala bunu mən göndərmişəm. Bunu məndən başqa nazil edən bir kimsə yoxdur. Lakin sizlər deyirsiniz, əgər deyirsiniz ki, bu demək üzrə davam edirsə ki, Allah Musa aleyhissalamda olan kitab, Musa aleyhissalamda olan kitab Allah Taala tərəfindəndir və Musa bəşardır. Və nə üçün deyirsiniz ki, mən ənzələllahu alə bəşərin min şey? Aydındır. Onlar deyirlər ki, Allah Taala heç bir bəşəriyyətə insanlara kitab göndərməyib. Və əlavə olaraq da deyirsiniz ki, Musa aleyhissalamın əlində olur. Çünki özlərinə tabi olduqları deyir ki, peyğəmbərlərdəndir. Və Musa aleyhissalamda olan kitabı da Allah göndərir. Yaxşı, bununla yanaşır. Nə üçün deyirsiniz ki, mən ənzələllahu alə bəşərin min şey? Allah Taala heç bir bəşəriyyətə kitab göndərməmişdir. Bu da yahudilərin özü özündə nədir? Öz iddialarında ziddiyyət daşımalarıdır. Öz sözlərinə ziddiyyət daşılır. Bir gün belə deyirlər, bəzən belə deyirlər. Bəzən belə deyirlər, bəzən belə deyirlər. Onun üçün insan necə olmalı? Müstəqim olmalı. Bir dəqiqə içərisində cilddən cildə, rəngdən rəngə, gövüldən gövülə, rəydən rəyə girməməli. Aydındır. فانظروا ما يفعل الحسن بأهله ومثل من قال الجهمية إن القرآن لم ينزل على من عند الله وقال من قال إن السنة ليست وحي من الله وإنما هي من اجتهاد الرسول yani bu Yahudilerin bunları peygamberleri inkar etmeli. Ve öte ki peygamberimiz Muhammed sallallahu aleyhi ve sellem inkar etmelerinin yegane sebeplerden birisi nedir? Yani başlıca sebeplerden birisi ne için bizden olan birisine yok? Ərəblərdən olan birisinə gətirir. Biz də buna nə ad veririk? Həsəd adı veririk. Həsəd demədik, xoşa gəlmək bir şeydir. Həmçində cəhmiyyələr. Nə deyilər? Quran Allah subhanahu wa ta'ala tərəfindən nazil olmamışdır. Allah ta'ala tərəfindən nazil olmamış. Onlar bunun məxluq olduğunu bildirirlər. Və həmçində bəzi firqələr var ki, deyək ki, sünnə nədir? Allah subhanahu wa ta'ala tərəfindən vəhidi, yəni Peyğəmbərimizin tələffüz etdiyi, və öz şəriət olaraq da qoyduğu əhkamlar, yəni danışığı, tələffüz edib danışdığı sünnə kimi və biz ona hədis deyirik. Budur Allah subhanahu wa taala tərəfindən vəhidir. Çünki nə deyirlər? Budur ki, peyğəmbər tərəfindən bir ictihaddır. Və ya peyğəmbərin özünə aid olan sözlərdir. Bəzi haram etdi, bəzi halal etdi və s. Bunlar nədir? Peyğəmbər tərəfindən olan bir ictihaddır. Və 51-ci məsələ vasfuhum lil-Quran bi annahu min kalamil-bəşər. Onlar nə deyirlər? Birinci kitabın bəzi iman gətirirlər, bəzi inkar edirlər. Sonra bütün peyğəmbərlər inkar edirlər. Sonra deyirlər ki, Allah subhanahu teala bəşərətə heç bir kitab göndərmir və bəzi deyirlər ki, Qur'anı nə deyirlər? Qur'an bəşərin, insanın sözüdür deyə vəsfləndirirlər Qur'anı. Qaluhum fil-Quran. Deyirlər ki, Qur'anda Allah onlardan bəhs edərəkdən deyir ki, Əl-Müddəssir surəsində İn hada illa qawlul bashar. İn hada illa qawlul bashar. Deyirlər ki, bu Quran bəşər sözüdür. Bu Quran yalnız bəşər sözüdür deyirlər. Min məsəl-i cahili annahum yaqulun inna al-Quran qawlul bashar kama qala al-Walid ibn al-Mughira. Kama qala al-Walid ibn al-Mughira. Cahil əhli məsələlərindəndir ki, onlar deyirlər ki, Quran bəşər övladı tərəfindən, yəni peyğəmbərimizin özü gətirdiyi, özünün danışdığını və yaxud özlərinin hər şey özünün uydurduğu bir sözdür deyərəkdən vəsf edirlər. Bunun da açıq aydın bəriz nümunələrindən Valid ibn Mughira adlı bir kafir, müşrik. Bu da Xalid ibn Valid radiyallahu anhunun atasıdır. Valid ibn Mughira nə idi? Qureyşin sədələrindən zəimlərindən idi, yəni böyüklərindən idi. Qureyşin böyüklərindən, sədələrindən tanınmış adamlarından idi. Bu kimsə Valid ibn Mughira, müşrik olmasına baxmayaraq da, cahiliyyə dövründə arağı, içkini haram edən kimsələrdən idi.
Haram el cahil. Hatta övladı onun içine göre onu kamçılığın kimselerden idi. İmkanlı bir kimseydi. Kureyş özü bütünlükle, Kureyş kabilesi özü bütünlükle cem olarak hamısı ilde bir defa Kabe'nin örtüğünü değişerdiler. Valid bin Mughira özü tek değişerdi ama. Aydın Valid bin Mughira özü tek değişerdi. Maddiyat bakımından özü tek değişerdi. Kureyş özü bütün hamısı yığılıp değişerdi. Bu özü tek değişerdi. Lakin peygamberimizi görmüş, ona iman getirmemiştir. Peygamber hicretten sonra yani peygamberimiz Mekke'de Medine hicret edip 3 aydan sonra dünyasını değişti. Ve bu da peygamber barası ne demişti? Yani bu mevzunun esas yeri budur ki وَقَالُوا لَوْلَا نُزِّلَ هَذَا الْقُرْآنُ عَلَى رَجُمْ مِنَ الْقَرِيَتَيْنِ عَظِيمٍ Az-Zukhruf suresinin 31. ayetinde. Valid ibn-i Mughira ne derdi? Ne içindeki Kur'an benim kimi bir zadeganı, benim kimi bir sadeni, benim kimi bir üstün adamı koyup Muhammed'e nazil oldu. İnkar ederdi. Derdi ki ne olardı ki bu Kur'an değil, keşke bu Kur'an değil ki iki şehirden birisine Mekke Medine'den ve Bekki Taif'ten olan onların büyüklerinin birisine nazil olardı. Yani yüzünü kestirdi. Lakin küfrü açık aydınıydı. Yani Kur'an'ın da peygamberimizin de yani Kur'an'ın beşer sözü olduğunu iddia eden kimselerdendi. Bildiği şüphesiz ki Kur'an bütünlükle Allah Subhanahu ve Taala'nın kelamıdır. Tekellem Allah bihi hakikaten ve evhahu ila nebiyhi Muhammedin sallallahu aleyhi ve sellem bi vasitati Cibril. فهو كلامه حقيقة وسماه كلامه في آيات كثيرة مثل قوله الله سبحانه وتعالى حقيقي سورة القرآن danışmış tekelleme ve onu peygamberimize sallallahu aleyhi ve sellem Cibril vasıtasıyla nazil ettirmiş ve hakiki olarak da Allah Subhanahu Taala'nın kelamıdır. Bunda bazı ayeler, bir neçe ayeler bunun öz taksini, tesliğini takmıştır. Hatta yesme'i kelamı evvelki dersimde demiştik yani Kur'an Allah'ın kelamı olsun bahsinde. Yani diyor ki Allah da dedi ki senden müşrik dedin ki sana gelse, aman dilese onlara fırsat tanı ki hatta Allah'ın kelamını dinlesin. Hatta yesme'i kelamı Allah'ın kelamını dinlesin. Yani burada Allah Kur'an Allah'ın kelamı olmasına ait delillerden. Ve hemce deyir ki Allah Subhanahu ve Teala Evvelki Tövbe 6. ayetinde deyir ki El-Feth suresinin 15. ayetinde deyir ki Allah Teala yuridun en yubeddilu kelamullah. Onlar Allah'ın kelamını tebdil etmek isteyenler, değişmek isteyenler vesaire. Bu da Ehl-i Sünnet ve Cemaat'in üzerinde icma ettiği meselelerdendir ki Kur'an Allah'ın kelamıdır vesaire. Nefret. Lakin müşrikler bunu Allah Subhanahu ve Teala'nın kelamı olduğunu bilirler. Ve Muhammed sallallahu aleyhi ve sellem'in sözü olmadığı iman getirirler buna. لَأَنَّهُ لَوْ كَانَ مِنْ كَلَامِ مُحَمَّدٍ لَكَانَ بِاسْتِطَاعَتِهِمْ اَنْ يَقُولُ مِثْلَهُ لَنْ مُحَمَّدٍ بَشَ مِثْلَهُمْ Bunların bu iddiasının delil olaraktan egedik o Muhammed sallallahu aleyhi ve sellem'in kelamı olsaydı açık aydın idi ki özler de onun mislinde bir kitap getirebilirdiler. Lakin bundan aciz kaldılar. Bu da onların Kur'an'ın peygamberimizin sallallahu aleyhi ve sellem kelamı yok. Kelamullah olduğu bir daha ortaya sürüyor. فَلَوْ كَانَ مِنْ كَلَامِهِ كَانَ بِاسْتِطَاعَتِهِمْ اَنْ يُحَاكُوهُ وَاللّٰهُ جَلَّ وَعَلَى حَدَّاهُمْ اَنْ يَأْتُ بِمِثْلِهِ اَوْ بِعَشْرِ مِنْ سُوَرَ مِثْلِهِ Onlar bilirler ki Kur'an Allah Subhanahu Teala'nın kelamıdır. Muhammed sallallahu aleyhi ve sellem'in kelamı değil. Baksana gidelim. Kur'an Allah Subhanahu Teala'nın kelamıdır. Ve Allah Subhanahu Teala onları bir neçe ayelerde tehdiden hedeleyerek demiştir ki belki onlara
meydan okuyarak demiş ki Allah Teala bak Elif Lamin vakti kef ha ya ayin saat Elif Lamin vesaire bu ayeler sizin bildiğiniz, sizin danışıldığınız bu ayeler, bu harfler üzerine büyüdüğünüz, boyu boşa çattığınız ana dilinizden ibaret olan Elif Lamin, Elif'ten ya kim bütün harfler bu harflerdir. Eğer bu Muhammed sallallahu aleyhi ve sellem'in öz beşer olaraktan bunun nefsiyse, bunun sözüyse getirin de misliğinde getirin. Lakin bundan aciz kalmaları onun bir daha beşer sözü yok. Beşeri halk eden Allah subhanahu ve teala'nın sözü olduğunu bir de ortaya koyuyor. Allah Teala onlardan bir sure getirmelerini istedi. Lakin onlar bundan aciz kaldılar. Lakin onların bunu bildikten sonra peygambere iman getirmemeleri, inatları veya küfürleri peygamberimize iman getirmemeleri, hesedleri iman getirmemeleri getirip çağırdı. Bunun için de bazen hesed insanın zelalete, insanın inadı bazen insanın zelaletlere düşürmesine sebep olur. Kur'an bazı lafzlar verirler. Bazı adlar verirler. Tekziben bazı adlar verirler. Derler ki Kur'an sehirdir. Ve bazen derler ki innehu teallim Muhammed min ulema ehli kitab. Dedik bazen sehirdir. Bazen derler ki bunu diyor, kitap ehlinden olan bir kimseler alimine Muhammed sallallahu aleyhi ve selleme öğretmiştir. Vesaire. Veyahut da ki derler ki peygamber ne diyor? Şairdir. فالذي يعتقد أن القرآن كلام محمد وأنه قول البشر فقول هذا من قول أهل الجاهلية كما يقول الجهميل والمعتد ومن شابههم وممن يقول إن القرآن ليس بكلام الله وإنما خلقه الله جل وعلا في جبريل أو في محمد أو في اللوح المحفوظ أو غير من الأقوال الباطلة التي هي من جنس القول الجاهلية. Eğer kim iddia ederse ki Kur'an Muhammed'in kelamıdır veya tek o bir beşerin sözüdür. Neyse ki onu Yahudiler öz alimlerinin sözü olarak dendi ki onun peygamberimize öğretmiştiler. Bunu el-Cehmiye, muasid firgelerden diğer Yahudiler Nasrani, Gragoy, bizim içimizde olan Müslüman olarak da Cehmiye'de var, Mu'tezile'ler var ki Kur'an'ın Allah'ın kelamı olmamasını iddia edirler. Kur'an'ın Allah'ın kelamı olmamasını iddia edirler. Onu dedi ki, onu Allah subhanahu wa ta'ala Kur'an'ı Cibril'de yarattı. Cibril'de Kur'an'ı halk etti. Veyahut da ki onu peygamberimizde halk etti. Bu kelam olarak da Cibril onu peygamberimize taşıdı. Ve hemsin peygamber sallallahu aleyhi ve sellem, peygamber sallallahu aleyhi ve sellem özü onu yazdı ve artık onu kitap olaraktan, Allah'ın kelamı olaraktan vesf etti. Bu da hamısı. Ve artık dedi ki o levh-i mehfuzda yazılmıştır. Bunun hamısı batil sözlerdir. Batil firgeler aydınlanan sözlerdir. Ve bunlar hamısı cahili ehline ait olan cahili ehline olan sözler ve akvallardan ibaret. Gidak bir tane yoksa bas yarım tane. Bas değil. Merhaba diyorsun ki. Ha, bunu da okuyak inşallah. El-Thani ve Khamsun, el-ikinci mesele. Nefihum hikmetillah anil hikme min an ef'alillah. Nefihumul hikmete an ef'alillah. Onlar Allah subhanahu wa ta'ala'nın cahili ehli Allah'ın hikmetini fiillerinde inkar ederler. Yani Allah Teala bir şey istemesinde hikmetsiz olaraktan ettiğini diyorlar. Bu lazım. القدح في حكمة الله تعالى الله سبحانه وتعالى hikmetinin olmamasını, yani Allah'ın hikmetinin olmaması ve hikmetinde davranışsız, yani yersiz olduğunu diyorlar. Allahu celle ve ala vasafa nefsi bil hikme. Allah subhanahu wa ta'ala özünü hikmet sahibi olaraktan vasfetti. Bi ennehu hakim, hikmet sahibidir. Ve'l hikmetu vad'u şey fi mevdi'ihi. Yani hikmet yani bir kimse de ki bir kimse hikmetlidir. Yani bir şeyi öz yerine koymak, yani yerli yerinde danışmak, buna diyorlar ki insan hakimdir. İnsan ne diye hikmet sahibidir. Yeri yerinde, lazımı sözü, işleri öz yerine, öz sahiplerine veren bir kimse diyorlar ki bu kimse nedir?
Hekimdir. Hikmet sahibidir. Fel hakim huvellezi yed'u'l eşyâ'i fi mevdi'i'l lâiqe bihi. Vel hakim de hemsinde hikme sıfat ve hakim mevsuf. Vel hakim ne dedi ki? Bir her bir işler, her bir şeyi laiqi olan yere koyan bir kimse nedir ki bu insan nedir? Hakimdir. Vallahu celle ve ala vesav nefsuhu bil hikmeti vel enhu hakim vel hakim zul hikmeti balig. Allah subhanahu wa taala hikmeti ise son derece yüksek hikmettendir. Ve kezalike el mahlukat kulluha mabni ala hikme. Yani tüm bizim yaranmamızdaki her bir şey hikmete bağlıdır. Ma halak Allah şey illa li hikmetin. Ve ma halak Allah şeyen abasan. Allah Teala her bir şeyi ebesleri yok. Altında yatan hikmete göre yaratmıştır. Halaka semavati li hikme ve halaka al aradin li hikme ve halaka al ashjara li hikme ve halaka al bihar ve al hayat li hikme ve halaka al jibal li hikme ve halaka al awalim al jinni ve al insi ve al bahai ve al hasharat kullu şeyin halakahu Allah li hikme. Adin adinde Allah subhanahu wa taala ne köyü, ne yeri, ne ağaçları, ne denizleri, ne dağları, ne insan ve cin alemi, ne hayvanları, ne haşeratları hiçbir şey Allah Teala hikmetsiz yere, boş yere yaratmamıştır. Ebes yere yaratmamıştır. Ebes yere abeten yaratmamıştır. Abeten yeri gelmiştir. Ebes sözün ardından türen bir sözü, Arap sözüdür. Ebes, abeten. Aynı sözü. Bunu yazdım çağırtma. وَأَنَّ خَالِقَهَا حَك۪يمٌ ذُو حِكْمَةٍ بَالِغَةٍ. Allah subhanahu wa ta'ala her bir şeyin yaratıcısıdır ve Allah subhanahu wa ta'ala da hikmeti sonsuzdur. اَعْدَى كُلَّ شَيْءٍ خَلْقَهُ ثُمَّ هَدَى. Allah ta'ala Musa aleyhisselam der ki Rabbimiz her şeyi öz hilgetini veren sonra da ona doğru yolu gösterendir. Ve Allah ta'ala der ki Es-Sad suresinde 27. ayetinde bundan evvelki ayet Taha suresinin 50. ayetiydi dedi ki Allah'a وَمَا خَلَقْنَا السَّمَاوَاتِ وَالْاَرْضِ وَمَا بَيْنَهُمَا بَاطِلًا. Biz ne yerlerini ve göyleri batil üzere, ebes yeri yaratmamışız. ذَلِكَ ظَنُّ الَّذ۪ينَ كَفَرُوا. Bu kafirlerin zannidir. فَوَيْلٌ لِلَّذ۪ينَ كَفَرُوا مِنَ النَّارِ. Vay o kafirlerin oddaki halıdır Allah'a. Biz göyleri, yeri ve onların arasındakileri ebes yere, boş yere yaratmamışız. Bu kafirlerin zennidir. Vay olsun o kafirlerin oddaki halına. Vallahu celle ve ala hakimun fi halqihi ve hakimun fi emrihi ve nehyihi ve teşri'ihi la yenha an şey'in illa li fihi madarratin halisatin ev raciha. Allah Teala yarattığı hiçbir şeyi hikmetsizlik olarak yaratmaz. Allah Teala'nın teşri'i de yani şeriatı koyması da hikmete bağlıdır. Allah Teala bir şeyi kadağan ettiyse ve bir şeyi o şeyde halis, racih, zerrin olduğundan dolayı Allah Teala o şeyi biz beşer evladına kadağan etmiş. Mesela diyelim ki donuz. Allah Teala yaratır. Ve Allah insanın müeyyen etlere, müeyyen halları, müeyyen şeylere ihtiyacı var. Vesaire. Değil şüphe getirir. Ne için Allah Teala yarattığın sonra bize haram edir? Allah Teala yarattı bazen imtihan için. Çünkü bu ayeni, bu mesela başa düşmeden teri insanın əsli xilqətinə qayıtmalıdır. Allah Teala insanı yarattı ki dünyanı və həyatı imtihan üçün yarattı. Ki kimin yaxşı və kimin pis olduğunu bildirsin. Bu insanın əsli xilqətidir. Və əsli xilqəti olaraq Allah'a ibadət etmələri və ortada mütləqdir ki imtihanda çətin də var, rahat da var. Məyən suallar var, düz deyil? Və suallarda qayıtın bu dünyada yaranan məsələn içkinin haram olması, zinanın haram olması. Donuz etin haram olmaz. Yiyen imtihanını keçmir. İçen imtihanını keçmir. Eden imtihanını keçmir. Aydındır. Ve Allah Teala bununla yanaşıp biz insanı cismani olarak da neye hansı gıdaların kabul etmesi bize hayırlıdır ve hansı bize zararlı olduğunu bildirir. Ve onun yaratmasına Allah hikmet var ki ve onun qadağan etmesi hikmet var ki yaratması xilqətinin genişliğindendir. Ve onun qadağan etməsində hikmət var ki, bizim onun yeməsində salih deyil. Yəni, deyək ki, məsəl üçün, deyək, aslanın yaradılmasındakı və onun yeyilməməsində donuzun yaradılıb yeyilməsi məsələ eynidir. Heç kim aslanın yeyilib yeyilməsində şeyləmir.
Yeyilmedi, hiç kim ona yakın durmuyor. Belki ki pişikle yenmesin. Yakın durmuyorlar. Ama ki Müslüman olaraktan donuza hücum edildiler. Aynı şeydi. Onu da yarattı. Yeyilmesini qadağan etti. Ve donuzu da yarattı. Yeyilmesini qadağan etti. Lakin insan evladı neyi kaçırılmış ha? İnsan evladı daima harama kaçır. İnsan evladı daima harama kaçır. Ve Allah Teala bizi mesela için ki adi bir müasi dövrede de telefon düzelten şirket bunu icat ettikte, düzelttikte der ki bunu suya salsın harap olacak. Düz değil. Çünkü onun nece hansı hallarda işlenmesini bizden daha yakışı bilir. Çünkü onun yazan, onu düzelten olardı. Ha? Yok ben bu telefonu ben suya salıp işleteceğim. Sonra gidip şirket edeceğim. Senin telefon suda işlenmiyor. Onu gınayacağım. O der ki ben sadece demişim. Bak bu burada yaramaz. Ve hemşire Allah Teala bizi yarattı. Ve bizim de o donuz etine sarih olup olmamasını bizim onun yiyip yememesiyle bildirdi. Çünkü Allah Teala dese ki olmaz. Beşer vardı olmaz diye daha çok kaçır. Tehkid yani elada olarak dedi ki o haramdı. Yakın durma olmaz. Aydın da vesaire. Allah Subhanahu ve Teala der ki: "Efe hasibtum enma halaknakum abata ve enkum ila la turcaun?" Yoksa ele hesap edersiniz mi ki sizi ebes yere yatmışık ve siz de bize kaytarılmayacaksınız? Elbette ki bu hilgetin ebes yere olmasında, Allah'ın yaratılması, bizi yaratmasında hikmetsiz olduğunu iddia eden kimseler var. Bundan dolayı Allah Subhanahu ve Teala bu ayetleri nazil etti. Bu mesele de kitaplarda öz yerini taptı. Ki yani doğrudan insanın yaratılmasındaki hikmetsizdi. Veyahut da ümmetin sifat olarak da Allah Teala hikmet sahibi değil. Vallahu celle ve ala hakim fi halqihi ve hakim fi emrihi ve nehyi ve teşri'ihi la yenha an şeyin illa ve fihi madarratan khalisan ev racihan. ولا يأمر شيء إلا وفيه مصلحة خالصة أو الراجحة ومن حكمته سبحانه وتعالى أنه يحاسب الخلائق فيجازي المحسن بإحسانه ويجازي المسيء بإساءه ولا يترك الناس بدون جائزة كل يعمل ثم لا يجازي وهذا خلاف الحكمة الله تعالى diyor ki hikmet sahibidir ve her bir şey öz layık olan yere koyandır. Allah Teala kıyamet günü yakşı insan muhsinleri yakşı amel sahibini hesaba çeker. Mükafat olarak da mükafatını verir ve hemçinde pis kimselere hesaba çeker, mükafat olarak da kazandıkları cevabını verir. Bu da hemçin Allah Subhanahu ve Teala'nın hikmet sahibi olmasıdır. Yaxşı edeni terk etseydi, pis eden terk etseydi, feynel ceza vel ihsan. Ve ehlu cahili yünkürünle hikmeti Allah Subhanahu ve Teala ve fi halkı ve emrihi. Vel mu'tezile vel eşeyen ينفون الحكمة في أفعال الله سبحانه وتعالى. Hem cahiliye ehli Allah Subhanahu ve Teala'nın fiillerinde hikmetsiz olduğunu, yani hilgati insanların yaratmasında emir ve gadağanın hikmetsiz olduğunu bilir. Yani hikmetsiz olaraktan yarattığını bilir. Yani hiçbir sebep olma, netice gözlenilmedi. Ve hem içinde bunu Mu'tezile ve Eş'arilerde Allah Subhanahu ve Teala öz fiillerinde hikmetsiz olduğunu derler. Allah يفعل الحكمة. Değiller ki Allah la yefere hikmeti. Allah Teala bir şey ediyse hikmetsizdir. Garad yoktu orada. Geriz gözlemler Allah Teala orada. Ve inem yef'alul meşiyetin mucerradun fakat. Yani Allah Teala bir şey edirse, insanı halk ettiyse, yani onu ahırına nedir? Hikmet nedir? Yani bu insan yakşı amel edecek, özünün emrine tabi olacak ve mükafat olaraktan hikmet sahibi olarak, yani mükafat olaraktan bunu layık olan yere koyacağız. Bunu hikmet budur yaratmak. Mu'tezile ne diyor? Eş'ari ne diyor? Yok. Allah da insan yarattıysa yarattı. Tamam. Başka hiç ne yoktu orada? Hikmet yoktu ki ne için insan yaratıldı? Ne için göğler, yerler yaratıldı? Düşünüp fikirleşme orada. Götür göğe eyleme. Gece, zulmet. Belki ki gündüz, ışıklık, soyuk, isti. Hikmet yoktu orada. Hikmeti bile derin baş düşmeye çalışıyor. La hikme. لأن الحكمة معناه أنه يعمل الغرض والله عمز عن الأغراض. Çünkü derler ki hikmet ne değil? Sebep. O da garizdi. Yani bir şey ettiğinizde arkasında o yatır. Der ki Allah Subhanahu ve Teala nagis diyor ki bir şey yarasın arkasında o şey gözlesin diye.
Əgər Allah təala istəsəydi o şeyin yaradılmasını, onu vət özünü yaradar. Bunun üçün deyilir ki, hikmət, hikmətə ehtiyac yoxdur. لِأَنَّ الْحِكْمَةَ تُؤَثِرُ عَلَيْهِ فَيَكُونُ خَلْقُهُ مِنْ أَجْلِ هَذَا الْعِلَّةِ Yəni Allah təala səbəbsiz yerə xalqı yaradandır. Bizim ona hikmət verməyimiz bir mənada onun xalqı yaradılması, onun insanın vücuda gəlməsində o onun sonrasında yaşan səbəbi Allahın xilqətinə təsir edir. Necə? Bir mənada naqisləşdirir. Bir mənada naqisləşdirir. Əgər insan cənnətə girmək istəyir, girməli istəyirsə, onun bu dünyadan keçməsi, səbəb işləməsi ehtiyac yoxdur. Çünki Allah təala istəsəydi, Allah təala hikmət olsaydı, birbaşa insanı götürüb cənnətə qoyardı və s. Vallahu cəllə və ulə yef'alu ma yəşə bi mücərrədil məşiyyəti və iradəti faqat. Yəni ancaq Allah təalanın deyir ki, yaradılmasına görə məşiyyə və iradədir. La hikmə. Fəyənfun hikməti fil əf'ali ləhu və şər'ihi. Tənzihən لله بزعمهم ومن الأغراض ولهذا يقولون يجوز أن يأمر الله بالكفر والفسق والمعاصي وينهى عن الطاعة وعن إقامة الصلاة وعن صلة الأرحام أو على فعل الخير. ديك الله تعالى يجوز أن يأمر الله بالكفر والفسق والمعاصي. أجدك الله تعالى الله تعالى إجازة لديك الله تعالى كفر fisqi, günahları icazə vurması deyir, yəni əmr etməsi icazəlidir. Ola bilər, icazəlidir. Və yəni alə ta'ati və an iqaməti sələ və an salatı əlhəm və alə fiəli xeyr. Deyir ki, Allah da həmçinin Allah da istəsə, namaz qılması, namaz qılınmasını, ibadəti, qohum əqraba, xeyr ziyarətlərini və yaxud xeyr işlər görməsini istəsə Allah da qadağan edə bilərdir. Çünki bunlar hamısı nəyə qayıtır? Allah Teala iradəsinə qayıtır. Əgər ki Allah Teala istəsədi qullarına, bəşəri övladlarına, bizlərə xeyirləri mane törədə bilər. Yəni xeyirlərdən bizi mən edə bilər. Çünki Allah Teala nədir? Yəfəl məyəşə. Hər bir şeyi istədiyini edəndir. Və nəqul ləhum onlara iradən, onların dediklərinə iradən deyirik ki, nəam. Yef'alu ma yasha subhanahu. Şüphesiz ki Allah Teala istediğini edendir. Lakinnehu la yef'alu şey illa li hikmetin. Lakin Allah Teala'nın ettikleri, ettiği her bir şey orada hikmet var. Ve yekulun yecuz an yedhulu Allah al-kufra al-cennet al-kafir al-cennet ve an yedhulu al-mu'min al-taqi al-nar. Bunlar hikmeti qadağan etmesinin mənası nədir? Yani Allah Teala insan müsəlman mümin güzel əməllər edir. Aydın, bunun mükafatı olaraq da nədir? Cənnət. Yəni cənnət ona hikmət olaraqdan onun bu əməl salih əməl etməsi onun mükafatı olaraqdan cənnətidir. Və həmin kafirin günah əməllər etməsi və küfrlə davam etməsi, ölməsi hikmət olaraqdan onun gedəcəyi cəhənnəmdir. Çünki Allah Taala yaxşı edənlərlə pis edənlər eyni yeri qura bilməz. Yaxşı edənlərlə pis edənlər eyni ola bilməz. Deyirlər ki bunlar hikməti inkar edənlər deyir ki Allah Taala mömin, təqi, Allahdan qorxan bir kimsəyi cəhənnəmə sala bilər. Allah təala küfür, günah sahibini cənnətə sala bilər. Onların əməllər etməsində heç bir hikmət yoxdur. Yəni heç bir qarşılıq yoxdur. Və onunla cavabən deyir ki, Allah subhanahu wa taala demirmi? Allah təala demirmi? Əm nəcəlu ləzina əmənu və əmilu salihət. Biz iman gətirib, yaxşı əməl edən kimsələrlə kəl müfsidin fil ardı, yer üzərində fitnə fəsad törədənləri eyni tutarıq. İman gətirib, yaxşı əməl edən kimsələrlə, yer üzərində fitnə fəsad törədən kimsələri bir-birlərlə tay tutarıq. Əm nəcəl müttəqinə kəl fuccar, və yaxud biz Allahdan qorxan kimsələrlə günah sahiblərini eyni tutarıq. Başqa ayda Allah təala deyir ki: "Əm həsibəlləzinə cətərəhü səyyəati an nəcəaləhum kəlləzinə əmənu və əmilu səlihət səvəən məhyəhum və məmətuhum səəmə yəhkumun." Deyir ki Allah təala: "Yoxsa günah qazananlar onların həyatda olduğu kimi ölümlərindən sonra da iman gətirib yaxşı işlər görənlərlə eyni tutacağımızı güman edirlər?" Onların etikləri bu mühasibə necə uyğunsuzdur.
Deyək ki, Allah Taala deyir. Fəlləzinə qalə hədə məqalə vəsəfə Allah bis-su vəl-cəvr Teala Allah an zəlik. Və hədə və məthəb əhl-i cahiliyə və nəfəhum hikmətin minə əşəri və nəhvəhum nəsəlullahi l-afiyyə. Yəni bu, Allah subhanahu wa ta'ala xilqətində əbəs yer yadılmasını və hikmətsiz olun bildirən cahiliyə əhli və əşarilər və onların misli olan kimsələrin sözləri və əqvallarıdır. Allah subhanahu wa ta'ala bizləri onlardan afiyyət eləsin. Sağlıq. Bununla kifayətlənək, Allah subhanahu wa ta'ala bizləri eşi faydalanmadan etsin. Əvvəl keçən dəftə demişdik ki, bir-birə qardaşı Allah razı olsun dedilər ki, belə söz gəlişi, yəni İbri, Adəm aleyhissalam və İblis aleyhissalam deyilərkən ağzından qaçdı. Yəni bu dil xətasıdır. Bunu Allah istəyir. İblis lənətullahi aleyhi. Allahın lənəti üzrə Adəm aleyhissalam. Başqa nə var idi? Belə bir şey olduqda, belə bir şey olduqda söz kəsilib deyir ki, bax burada bir xata olur. Çünki biz şeyxlarımızdan belə görmüş. Yəni insan da danışır, fikir verməz. Bu kimi xatalara söz xatasıdır, dil sürüşməsidir. Bunun yerində sakit durmaq ehtiyac yoxdur. Çünki bax burada belə deyiz. Aydındır? Allah bizi xətanı xəta bilib ondan uzaqlaşmağa haqqı da haqq bilib ona tabe olmağa nəsib etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi və sallam.